Vətən mənə oğul desə nə dərdim, mamur olub qayasında bitərdim. Doğma ocaqdan, beşikdən, el obadan və nəhayət insan qəlbinin dərinliyindən başlanır vətən. Elə bu məqsədlə də Azərbaycan Respublikasının səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidməti ölkəmizin bir çox şəhər və rayonlarında vətənin müdafiəsinə hazıram mövzusunda silsilə tədbirlər keçirir. Xaçmazdan başlanğıc götürən tədbirə bu dəfə Bərdə şəhəri məmuniyyətlə ev sahibliyi etdi. Bərdə rayon mədəniyyət mərkəzində keçirilən tədbirdə icra hakimiyyətinin və dövlət xidmətinin rayon şöbəsinin nümayəndələri, orta məktəblərin yuxarı sinif şagirdləri, həmçinin şəhid ailələrinin üzvləri, Qarabağ müharibəsinin veteranları iştirak etdilər. Tədbirdə Azərbaycan Respublikasının dövlət himni səsləndirildikdən sonra torpaqlarımızın azadlığı və ərazi bütövlüyü uğrunda həlak olanların xatirəsi bir dəqiqəlik sükutla yad edildi. Çıxış edən Bərdə rayon icra hakimiyyəti başçısının müavini Fəqət Şadlinskaya öz çıxışında gənclərin vətənpərvərlik ruhunda tərbiyə edilməsi istiqamətində həyata keçirilən işlərin əhəmiyyətini yüksək qiymətləndirdi. Səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidməti rəisinin müavini general-mayor Novruz Əli Orucov, Silahlı Qüvvələrin Ali Baş Komandanı İlham Əliyev tərəfindən uğurla davam etdirilən ordu quruculuğu prosesindən danışdı. Bildirdi ki, ən müasir silah və hərbi texnika ilə təchiz edilmiş Azərbaycan ordusu ötən ilin aprel ayında düşmənin cəbhədəki təxribatlarının qarşısını qətiyyətlə alaraq ondan dəfələrlə üstün olduğunu sübut etdi. Bərdələrin Azərbaycan Respublikasının Silahlı Qüvvələrinin yaranmasında çox böyük rol oldu. Bərdə, bilirsiniz ki, döyüş bölgəsinin yanındadır, bir addımız yoldadır. Yəni, hələ 92-ci ildə döyüşlər, qızğın döyüşlər gedən vaxtlar atəşkəsə kimi Bərdə cəmaatı döyüşçülərimizin yanında olub. Vətənin müdafiəsinə hər an hazıram deyən Bərdə rayon məktəblilərinin öz fəaliyyət kollektivləri, öz ifaları, rəqsləri və hərbi bacarıqları ilə izləyənlərə əsl vətənpərvərlik hissləri nümayiş etdirdilər. Ölkəmizin müharibə şəraitində yaşaması və torpaqlarımızın hələ də 20%-nin düşmən tapdağı altında qalması bu kimi tədbirlərin vacibliyini sərgilədi. Keçirilən tədbirdə Qarabağ qazilərinə, şəhid ailələri və xidmətdə fərqlənən gənclərə diplomlar verildi. Daha sonra səhnəyə Azərbaycanda böyükdən kiçiyə hər kəsin səsini tanıdığı və sevdiyi hərbi vətənpərvərlik mövzusunda yazılan mahnıların ifaçısı Şəmistan Əlzamanlı çıxdı. Coşkuyla ayaq üstə qarşılayır. Xalqımız vətənpərvər xalqdır. Xalqımızda əhval-ruhiyyə çox yüksəkdir. Mən düşünürəm ki, böyük qələbəyə az qalıbdır. Ordumuz da qələbəni təmin etməyə hazırdır və qadirdir. Yetər ki, Ali Baş Komandan əmr versin. Və sizi inandırıram ki, bir neçə günün ərzində bizim bütün işğal altında qalan torpaqlarımız düşmən tapdağından azad edilə bilər. Biz bu tədbirləri davam etdiririk, xalqımızı böyük qələbəyə hazırlayırıq. İnşallah çox çəkməz ki, bir xalq olaraq bu böyük qələbənin dadını görəcəyik və bir-birimizə göz aydınlığı verəcəyik. Həmin gün qurbanlar kəsiləcək və həmin gün əlbəttə ki, şəhidlərimizin ruhu şad olacaq. Azadlıq, müstəqillik hər bir xalq, hər bir millət üçün böyük nemətdir. Bütün xalqlar ona qovuşmağı özlərinin əzəli və əbədi arzusu hesab edir. Bu yolda qətiyyətlə çarpışırlar. Qədim və şərəfli tarixə malik olan Azərbaycan xalqı da bütün dövrlərdə öz mübariz ruhu və qətiyyəti ilə daim uca olub.